Göygöl'de judo üzere yeni yetmeler arasında Avrupa Kubok'u start götürüp ikinci ildir ki geçirilen yarışta kifayet kadar ülke iştirak edir. Yerli Olimpiya İdman Kompleksinin ev sahipliği ettiği turnir Avrupa Judo Birliği'nin təqvim planında yer alıp açıq xarakterli olduğundan yarışta Avrupa ülkeleriyle yanaşı Asiyadan olan tatami ustalar da qüvvəsini sınayır. Turnirde 14 ülkeden 329 judoçu iştirak edir. Azerbaycan Avrupa Kubokunda 140 idmançı ile təmsil olunur. Yarışın paytaxta yox, regionda keçirilməsi, regionun iqtisadi inkişafı üçün, həmçinin judonun kütləviləşdirilməsi üçün ümumilikdə regionun inkişafına böyük dəstək verəcək, böyük töhfə verəcək. Judo üzrə güclü ölkələrdən Gürcüstan, Azərbaycan, Türkiyə, Fransa bu kimi ölkələrin iştirakı xüsusi əhəmiyyət daşıyır. Həmçinin burada Rusiya idmançılarının da iştirakı çox az hallarda rast gəlinən bir şeydir və onlar fərdi neytral idmançı statusu altında mübarizə aparırlar burada və kifayət qədər böyük heyətlə qatılıblar. Mübarizələr qız və oğlanlar arasında 16 çəki dərəcəsində təşkil edilir. İlk yarış günü 8 çəkidə qalıblar müəyyənləşir. Yarışa Sloveniyadan qatılıram. İlk dəfədir ki, Azərbaycandayam. Çox gözəl ölkəniz var. Buranı çox bəyəndim. Avropa Kuboku çox yaxşı şəkildə təşkil olunub. Rəqabət güclüdür. Komandamız Göygölə yaxşı nəticə qazanmaq üçün gəlib. Bu yarışın ənənəvi xarakterli olduğunu bilirik. Gələcək turnirlərdə də bura gəlməyi düşünürəm. Turnuvalar çox gözəl keçir. Bizim təcrübə açımızdan da çox iyi keçir. Buraya maç yaptıkça tecrübe kazanma ihtimalimiz var yani. İşte kaldığımız yerler falan çok güzel. Yemekleri falan da güzel, sevdik. Burada maç minder olsun. Yani güzel atmosfer de var. Özellikle Avrupa Şampiyonası, Dünya Şampiyonası'nın hazırlık için iyi bir organizasyon, iyi bir turnuva. Biz her sene buraya geliyoruz. Sporcularımıza çok şey kattığını düşünüyoruz. Ülkemiz olarak 15 erkek sporcu, 10 bayan sporcuyla katıldık. Yarışmalarımız 2 gün boyu sürecek burada. Çok memnunuz. Ümitler kategorisindeki sporcuların gelişimi için, koordinasyon gelişimi, teknik gelişimi ve kapasitelerinin görmeleri için çok iyi bir turnuva. Yarışımız Avrupa Judo Birliği'nin təqvim planında olan yarıştı. Ve artık 2. ildir ki Azerbaycan'da Avrupa Kuboku keçirilir ve bu Göygöl şehrine salınmağı da region judoçuları için bir bayram əhval-ruhiyyə əslində izlenilen bir yarışdır. Əsas da iştirakçılardan əlavə Azərbaycan judoçularına yaranan şanslardan əlavə də ki yeni yetmə idmançılar bu yarışda izleyici olurlar ve daha da stimul kazanırlar. Gələcəkdə judonu Azərbaycanda judonun inkişafına çox köməyi olur bu yarışların. Yarış yeniyetmelerin peşekarlıq səviyyəsinin artırılması, beynəlxalq turnirlərdə iştirak edəcək heyəti formalaşdırmaq baxımından böyük önəm daşıyıb. Bu yarış Göygöldə may ayı ərzində sonuncu judo tədbiri olmayacaq. Mayın 5-də Avropa Kuboku başa çatdıqdan sonra 6-8 may tarixlərində beynəlxalq təlim-məşq toplanışı, ayın 10-da isə kəmər dərəcəsi üzrə rəsmi imtihan keçiriləcək. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Göygöl.